Akşamınız xeyir dostlar, necəsiz? Ay, heç nastroyeniyam yox idi. YouTube'da bir müğənninin danışıqlarını dinlədim və nastroyeniyam açıldı. Belə gülməyim gəldi. Deyir ki, mən 45 yaşına çatanda bu sənətdən gedəcəm. Çünki heç kimə lazım olmayacağım. Yəni, öz xoşumla gedəcəm. Bəzi qocalar kimi qoca-qoca qalmayacağım. Ürəyimdə fikirləşdim ki, sənin indi də heç kimə lazım deyirsən, axı, sən özünü, ha özünü belə xoşbəxtəm kimiymiş görsən, nə bilim, ərim var, ərə getmişəm, nə bilim, sanatoriyalarda, nə bilim, maşınlarda, ərim də ərim deməklə deyil. Subut, ZAGS, ZAGS subutalini, məsələn, görsədin ki, hə, mən qanuni ərə getmişəm. Yəni, bəzi ləkələri üstünüzdən götürmək üçün mən də deyərəm ki, yo, mən dul deyiləm, mən ərdəyəm. Yo, da indi çörəyi qulağımıza yemirik. Sadəcə sizin 20-niz, 25-iniz, ya 40 yaşına çatmağınız kimə lazımdır? Siz indi də heç kimə lazım deyirsiniz. Yəni, yalancı mutluluqsun, bana huzursun videosu çəkməklə deyil, ürəyim, canım mənim. Yəni, deyir sizə, mən bəzi qocalar kimi, bəzi yaşlılar kimi bilirsiniz, belə bir söz var. Deyir ki, qadın bir yıllanmış şarab kimidir. Qaldıqca güzəl olur. Yetər ki, qadın qadın olsun. Siz dediyiniz qoca-qoca, bəyənməyən qoca-qoca deyir sizə. Qocalmış, nə bilim, qocaman, nə bilim, ağacı qalmayıb, nə bilim, yolka qalmayıb deyir sizə. Onlar yıllanmış şərab kimidir, bilirsiniz, görürsünüz, hələ də bu yaşda, amma sevilir, istənilir, çünki əsil qadındırlar. Amma sizin kimi qadınlar, bəziləri təbii ki deyirəm, yəni mutluyummuş kimi görsə, bilirsiniz, bir insan hər kəsi aldada bilər, profesionaldır, halal olsun, amma bir insan ki özü özünü aldadır, bax, fəlakət ondadır ki, özü də özünü bu mutluluğa inandırır. Nəyisə, hansısa bir ləkələrini, hansısa vedrələrini, yəni, öt pastır eləmək üçün saxta sevgililər yordu beni. Bəsirin, özünüz olun. Zaten bilirik, kim nədir, kim kimlə, neyinir, nə cükürləşir. Ən azı mən bilirəm. Ən azı. Yəni, bəsirin də milləti aldatmayın. Çünki insanlar artıq yalanlarla toxdur. Hə, bu arada sənətkarlara sataşmaq olmaz. Geç tez cəzasını çəkirsiniz.